Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Kürdəmirdə bir ailənin 3 üzvünün uğradığı yol nəqliyyat hadisəsinin təfərrüatı məlum olub. Belə ki, Mercedes M markalı minik maşını ilə hərəkətdə olan 21 yaşlı Talih Şamil oğlu İbrahimov idarə etməni itirərək avtomobili aşırdı. Hadisə nəticəsində onun atası 52 yaşlı Şamil İbrahimov vəfat edib və 47 yaşlı anası Rəhilə İbrahimova isə xəsarət alıb. Talih İbrahimov Baku TV-yə açıqlaması zamanı bildirib ki, avtomobili yüksək sürətlə idarə edirmiş